Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Xoş gördük hər birinizi. Bugünkü mövzumuz libido, cinsi istək və onun fəsadları. Bilirik ki, hər zaman libido, cinsi istək hər istiqamətdən də götürəndə xeyirli olmadığı kimi, onun verdiyi, yaratdığı bəzi fəsadlar da olur. Zəhra, xoş gördük səni. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz və heyran. Son dövrlər bu vakalarla tez-tez rastlaşırıq biz. Hər şeyin çoxu ziyan olduğu kimi, cinsi istəyin də çoxu ziyandır. Elə birbaşa keçək vakamıza. Vakanı səsləndirmək istəyirəm. 34 yaş, qumar asıllığından şikayətlə müraciət edir. Əslində görünən tərəfində simptom olaraq qumardır. Bir çox fəsadlar yaşayıb həyatında. Subaydır, evli deyil. Amma görünən o tərəf qumar deyil təbii ki də və müraciət zamanı onu narahat elədiyini deyir. Çoxlu fəsadlar yaşayır. Hər zaman qumara görə borclar götürür. Buna görə bir çox problemlərdədir hal-hazırda ailəsi ilə, ətrafı ilə, dostları ilə, yaxınları ilə. Zəhra, istəyərdim ki, burada fəsadlar olaraq baxaq. Çünki biz bilirik ki, hər zaman cinsi istək, bu təbii ki, fitrət olaraq insan təbiətinə xas olan bir, belə deyək, bir nüansdır, bir məqamdır. Sadəcə olaraq bəzən libidomuzun yüksək olması da hər hansısa bir problemlərə gətirib çıxarda bilir. Eləcə də bax bugün səsləndirdiyimiz vakada olduğu kimi. Yenə də vakamıza psixoanaliz etdiyimiz zaman birinci növbədə başlayaq cinsi asıllıq və qumar asıllığı. Hər ikisi də asıllıqdır, gözlə görünən qumar asıllığıdır. Amma cinsi istək, libido çox olduğu üçün bu insan ola bilər ki, izləyicilərimizin arasında bir sual yaranar ki, nə əlaqəsi var ki? Bunu müzakirə edək, bunun fərqindəliyini qazandıraq insanlara. Qumar asıllığı nədən yaranır? Və daha sonra nə səbəb olur ki, cinsi asıllıq yaranır? Burada qumarla bağlı müraciət çox narahat edir məni. Çoxlu sayda mənə problemlər törədir. Baxanda ki, qumarı niyə oynayıram? Nə kimi bir daxili boşluğum var deyəndə, mən qumarı hər zaman, yəni münasibətlərimə görə, yəni o münasibət qurduğum xanımlarla sırf olaraq cinsi tələbatımı ödəməkdən dolayı hər dəfə qumar oynayıram, atıram və orada müəyyən məbləğ tuturam və həmin o qadınlarla görüşürəm. Və görüşdükdə daha dərinə də biraz endikdə görürsən ki, orada cinsi tələbatın ibtidai instinktiv tələbatını yerinə yetirməkdən dolayı. İbtidai instinktiv tələbat da dedikdə nəyi nəzərdə tuturuq? Cinsi akt zamanı həyata keçirdikləri. Heyran, biz verilişin əvvəlində cinsi istəyin zərərli tərəflərindən danışdıq. Biraz normal tərəflərindən danışaq və həqiqətən də libido bir ehtiyacdır. Sən də dediyin kimi bir instinktiv bir duyğudur. Freud nəzəriyyəsinə əsasən libido insanın duyğularının təməlidir. Və izləyicilərimizə də aydın olması üçün bunu belə aydınlaşdıraq ki, nə vaxt cinsi istək normal bir haldır, nə vaxt isə həmin insan cinsi istəkdən asılı olur. Birinci növbədə belə deyim, libido hər bir insanın bir ehtiyacıdır, bir həzz duyğusudur və həyatının bir parçası halındadır. Burada əksər insanlar var ki, bəzən cinsi ehtiyacını ödəmək istəyən insanlara pis baxır ki, ay sən seks asıllısan və s. Xeyr, bu belə bir duyğu deyil. Əslində insan həyatının bir parçası olaraq libidonu tam şəkildə yaşamalıdır. Hər bir insanın ehtiyacı individualdır. Hər kəsin ehtiyac anlayışı, həzz anlayışı individualdır. Biz ora toxuna bilmərik. Ola bilər ki, həftədə 2 dəfə minimum normal bir cinsi münasibət olmalıdır hər bir insanın həyatında. Əgər yox, biz artıq duyğularımızı, hansısa bir boşluq hissini bastırmağa çalışırıqsa və bunu sekslə, bunu cinsi istəklə bastır etmək istəyiriksə, bəli, artıq biz burada seks asılısı oluruq. Yəni, məsələn, özümü yaxşı hiss etmirəmsə, dediyin kimi, hər hansısa bir qumar asıllığı varsa məndə, özümü kişi kimi sübut etmək istəyirəmsə kimiz həyatında və yaxud da ki, özünü kişi kimi hiss etmək istədiyi halda bu ehtiyacını ödəyə bilmədiyi bir partnyorla bərabərdirsə, o zaman seks asılılığı burada normaldır, həmin insanın yaşaması üçün. Və yaxud da artıq seksin həzzini kənara qoyaraq
seksdən bir həzz almır, qarşı tərəfi alçatmaqdan həzz alırsa, qarşı tərəfə artıq təhqirlər edirsə, söyüşlər yağdırırsa, qeyri-etik davranışlardan istifadə edirsə, bu zaman biz həmin insana seks asılılığından əziyyət çəkirsən diaqnozunu qoya bilərik. Zəhra, bir var istəyin asılsı, bir də var prosesin, yəni baş verən prosesin bir asılsı. Misal üçün mən buna nəzər salanda diqqətlə qumar asılların özü belə qumarın özündən həzz almır. O baş verən prosesdən həzz alır. Çünki orada bir dopamin səviyyəsində bir proses gedir ona görə. Yəni tutaq ki, atmışam pul və onu udub-udmayacağımın prosesinin gözləntisi var. Mən hər zaman o vakalarda o prosesə diqqət edirəm. Eynilə də cinsi asılılıqda da belədir. Həmin o prosesin gözləntisinin yəni arzusunda olmaq, o həzzi tutmaq. Bax, bu da bir dopamin səviyyəsində gedən bir partlayışdır. Yəni orada bir hormonal proses gedir. Eyni də dediyin kimi, bax o aşağılamanın özü də orada. Çünki belə baxanda, yəni misal üçün mazoxizm var, tutaq ki, sadizm var özü. Yəni o müəyyən cinsi istək zamanı aşağılatmaq, alçaltmaq, o da əslində insanın şəxsiyyəti ilə bağlıdır. Çünki uşaqlığa gedir, dayanır bu. Psixoloji səbəblərinə biz misal üçün nəzər salsaq, orada daxili emosional boşluqdan gedir söhbət. O qədər valideynlərinin o belə deyək də uşaqlıqda ona yaşatdığı o daxili boşluğu hal-hazırda o sekslə kompensasiya eləyir. Yəni ona elə gəlir ki, o yəni şuuraltısı o sekslə onu kompensasiya eləyir. Və təkcə seks asılılığında bu deyil. Bütün asılılıqlarda insanı həzzi idarə edir. O prosesdən aldığı o həzz idarə edir və daha sonra həmin insanlar artıq beyinsel olaraq düşünüb həzzini yönəldə bilmirlər. Yönəltməkdə çətinlik çəkdikləri üçün də hər dəfəsində, məsələn, bu asılılıqdan əziyyət çəkən pasientlərlə biz danışdığımız zaman görürük ki, deyir bu dəfə sondur. Amma təkrar hər dəfə bu proses davam eləyir. Və Zəhra, çox zaman bu pozuntularda da, duyğu durum pozuntularında da özünü biruzə verir. Yəni misal üçün maniakal həddə olanda, deyək ki, bipolar pozuntunun özündə də, tutaq ki, mania fazasında olanda da o cinsi istək artır. Aşırı dərəcədə libido yüksək olur. Məsələn, o gələn danışanlar arasında mən fikir vermişəm. Konkret olaraq mania dönəmində yüksək bir fazada olur. Cinsi istək, seks ehtiyacı tükənmir, dayanmadan yəni. Bu da var yəni. Çox vaxtı hormonal prosesdən qaynaqlanır və yaxud da hər hansısa stimulatorlardan çox istifadə edən pasientlər də olur və yaxud da antidepressantlardan istifadə edən o maddə istifadəçiləri falan, bu da yəni ora girir. Yəni asılılıqlara əgər toxunduqsa. Və biz bunu şiddət tərəfindən toxunduq ki, sadistlər, mazoxistlər şiddət hardan qaynaqlanır? Yəni də bayaq dediyin kimi valideynlərdən. Əgər valideynlə düzgün şəkildə şiddəti tam yaşaya bilməyən, bunu mən necə açıqlayacağam? Əgər sən şiddəti göstərdiyin zaman belə onun səbəbini izah eləmirsənsə və o uşağa birdən-birə travma yaşadırsansa, məsələn, uşağın bir problemi yoxdur və yaxud da ki, hansısa bir səhv etməyib və sən ona şiddət göstərirsənsə, artıq burada şoka düşmə effekti olur və ondan sonra artıq uşağın beynində bu şiddət başlayır həzzə çevrilməyə. Və bu uşaqların əksəriyyətdə düşünür ki, səhv etsəm belə bir dəfə döyüləcəm və salam. Hətta fikir vermisənmi, çox vaxtı valideyn belə bir şey də deyir. Misal üçün, uşaq ağlayır, artıq alışıb axı. Valideyn gəlir, bir-iki dənə şillə çırpır ona, yəni döyür və dərhal da yuxuya gedir. Valideyn deyir ki, bax, döyülmək istəyirdi, döyüldü, yatdı, yuxuya getdi. Və burada bir məqama da toxunmaq istəyirəm ki, biz üzdə görürük ki, valideyn uşağını döydü. Amma onun altda yatan səbəbləri var və eyni zamanda nəticəsi də çox şaxəlidir. Əgər bir valideyn övladını döyürsə, burada həm döyülməkdən həzz alan, həm də döyməkdən həzz alan bir şəxsiyyət yetişdirir. Bunu həm oğlanlara da şamil etmək olar, qızlarımıza da şamil etmək olar. Seksdə həm döyülməyi, həm də döyməkdən həzz alırlar. Elə mazoxistlərdə, sadistlərdə elə buradan yaranır. Və valideynlər burada diqqətli olmalıdır ki, mən uşağa hansı şok effektini verirəm o zaman. Və eyni zamanda bizim qarşılaşdığımız vakaların içərisində və indi bizim müzakirə etdiyimiz vakanın içərisində bir məqam da var ki, valideyn bu uşağı necə yetişdirib və valideynindən şiddət görməyən uşaqlar da bəzən olur ki, mazoxist olurlar, sadist olurlar və yaxud da ki, seks asılılığı olur.
Bu insanlarda artıq münasibətlərində də eyni zamanda problem yaranır. Bir münasibətdən aldığı travma digər münasibətlərinə də yansıyır və ola bilər ki, deyirlər ki, necə oldu ki, 30 illik, 35 illik bir həyatı var, bir münasibət yaşadı, oradakı travması onu tetiklədi. Zaten o da daxili boşluq hissi var idi, emosional çöküntü var idi. Sadəcə olaraq hansısa bir münasibət, hansısa bir qadın və ya kişi o həmin insanın həyatına gəlir və o travmasını tetiklədiyi üçün ondan sonra artıq həmin insan öz həzzindən asılı vəziyyətə çevrilir. Biz əgər bu gün cinsi asılılıqdan danışırıqsa, libidonun yüksək olmasından danışırıqsa, orada bu gün sosial şəbəkələr üzərindən də pornoqrafik filmlərin də məhz burada çox ciddi bir problem yaratdığını da nəzərdən qaçırmamalıyıq. Çünki çox yeniyetmə, elə o yeniyetməni təkcə deməyək, yaşı 30-35 üstündə olan insanlar da bura daxildir. Ki, pornoqrafiyadan həzz alaraq, yəni müəyyən cinsi münasibətə girir və yaxud da ki, heç ümumiyyətlə vakalarla qarşılaşmışam ki, heç o cinsi münasibətdə müəyyən həzz qazana bilmir. Hansı ki, o pornoda aldığı həzzi cinsi münasibət zamanı ala bilmir. Yəni realda ala bilmir. Burada bir çox səbəblər var. Yenə də dediyimiz kimi asılılığa gəlir, girir. Yenə də asıllıq dayanır bunun kökündə. Müəyyən bir müddət yeniyetmə, belə deyək də, özünü dərk etməyə başlayandan əgər pornoqrafik filmlərə baxmağa davamlı olaraq davam edirsə, valideynin burada gözdə qaçırtdığı məqam nədir? Hormonal bir proses. Yəni, valideyn, biz düzdür, indi bugün psixoloqlar artıb, hər şey çox gözəl, yüksək səviyyədə. Valideyn bir uşağını hormonlardan analiz eləmir, yəni aparmır. Hansı ki, mütləq şəkildə uşağın o bütün hormonları nəzərdən keçirilməlidir ki, testosteron səviyyəsi necədir, oksidatsiyonu tutaq ki, nətərdir, kortizol səviyyəsi, stres hormonların yerindədirmi, tiroid vəzlərinə qədər yoxlanmalıdır və yaxud da ki, bütün onun hormonal prosesi gözdən keçirilməlidir. Psixoloqlarımızın gözdən qaçırtdığı bir məqamlar var ki, yəni heç bir zaman bu haqda valideyni məlumatlandırmır. Uşağı sadəcə davranış pozuntusu adı ilə gətirir psixoloqa, aparır, müəyyən bir müddət, yəni yoxlanışdan keçirilir. Ola bilər ki, bəlkə də psixiatra da aparıb yönləndirib, elə psixoloqa da gəlir, gedir. Amma bir nəfər demir ki, axı sən burada uşağın hormonal prosesini gözdən keçirtmisənmi? Mütləq şəkildə hormonal proses nəzərdən keçirilməlidir. Valideynlər də buna normal olaraq baxır. Deyir ki, hər yaş dönəmində olduğu kimi bu da yaş dönəmində gəlib keçəcək. Uşaqlar nə bunun bilgisini almır. Yəni ata olaraq və yaxud da ki, hansısa bir qardaşı, böyük qardaşı ilə danışsın, öz hisslərini ifadə etsin. Ömrü boyu hisslərini ifadə edə bilmədiyi üçün, bastırdığı üçün başqa-başqa, məsələn, bayaq dediyin kimi saytlara daxil olur, oradan yanlış məlumatları öyrənir, tətbiq etməyə çalışır bəzən də. Və burada bir məqama da toxunmaq istəyirəm ki, valideyn övladını yeniyetmə uşaq valideynin yanında yatmamalıdır. Çünki mən əksər pasiyentlərimdən görürəm ki, vakalarda da qarşılaşıram ki, 13 yaşı var, 14 yaşı var, oğlan uşağıdır, anasını qucaqlayır, yatır. Və burada daha sonrasında artıq anasına meyillilik yaranır və yaxud da o uşaq psixoloqa müraciət etdiyi zaman deyir ki, anam kimi bir qızla evlənmək istəyirəm, onun kimi davransın, onun qoxusu gəlsin. Bu kimi şeylərin hər biri əslində həyəcan təbili çalmalıdır ki, valideyn burada diqqət etsin ki, uşağımda hansı proses gedir. Övladımızı öpmək yaşı, doğru da deyək, 9 yaşına qədərdir. 9 yaşından sonra artıq oğlan uşaqlarımıza təmas etmək olmaz. Bu bir dönəmdir. 18 yaşından 19 yaşına qədər, o dönəm tamamlanana qədər valideyn övladına toxunmamalıdır. Onda hansısa bir hiss oyana bilər, valideyninə qarşı asıllıq yarana bilər ki, bugün günümüzdə bu mövzular çox danışılmır və örtbasdır edilir. Valideynlə seks yaşamaq istəyənlər çoxdur. Valideynini təsəvvür edərək seks yaşamaq istəyən insanlarımız çoxdur, həddindən artıq. Və bunların hər biri onun göstəricisidir ki, yeniyetməlik dövrü valideynlə düzgün şəkildə keçilmir. Biz gələn danışanlar arasında vakalara baxanda çox zaman gözümüzdən qaçan, amma çox zamanda elə orada, yəni nəzər yetirsək görürük ki, erkən cinsi təəssüratı olan uşaqlar. Bax, bayaq dedin ki, valideynin yanında yatmamalıdır. Həqiqətən də belədir.
Asılılıqlar bir çoxunun kökündə, misal üçün daha dərinə gedib enib baxanda görürsən ki, və yaxud da cinsi asılılıqlarda erkən cinsi təcrübəsi var. Erkən cinsi təcrübə dedikdə nədir? Valideynini cinsi münasibət zamanı görüb və yaxud da hansısa bir qohumunu cinsi münasibət zamanı görüb, təsadüf eləyir fallik dönəminə. Yəni bu hardasa 3, 6, 8, 9 dönəmləri, 10 dönəmlərində olan bir dönəmdir ki, cinsi münasibət zamanı görüb. Biz bura deyirik psixoseksual fantaziyaların inkişaf mərhələsidir, düzdürmü? Həmin o mərhələ zamanı, həmin uşağın aldığı o psixoloji travma. Yəni o an üçün onun bundan heç bir məlumatı yoxdur. Psixika hər hansısa bir travmanı alır, qorxu kimi bunu qələmə verir və yaxud da hər hansısa bir təcrübə kimi bunu görür. Daha sonraki dönəmlərdə isə bunu həyata keçirtmək istəyir. Və bu necə baş verir? Əmisi qızı ilə və yaxud oğlandırsa və yaxud da qızdırsa dayısı oğlu ilə, bibisi oğlu ilə, kimlənsə bunu təcrübə etməyə başlayır. Məsələ o cinsi asılılıqların bir çoxunda mənim rastlaşdığım. Onun üçün də hər zaman biz deyirik ki, mümkün qədər uşaqlarınızın yataq otaqlarını ayrı edin ki, onlar sizin cinsi münasibət zamanı görməsinlər. Çünki bu uşağın psixikası üçün həmin o dönəmə görə çox ağır bir travmadır. Əlbəttə, həmçinin 16 yaşındakı oğlanlar belə bəzən özü ilə övünür ki, mən ilk cinsi təcrübəmi 16 yaşında, 15 yaşında yaşamışam və bu gün də həmin insanların əksəriyyəti cinsi asılılıqdan əziyyət çəkir. Düşünürəm ki, biz bayaq xəyanətdən danışdıq, amma çox tez keçdik bu mövzunu və həddindən artıq bu suallar da gəlir ki, xəyanət edən insanlar da cinsi asılılıqdan əziyyət çəkirmi və yaxud da cinsi istəyi çox olduğu üçünmü xəyanət edir? Burada toxunmaq istəyirəm. Məsələn, vakalar arasında gördüyümüz qədərilə bir çox partnyor dəyişən insanların əksəriyyəti sanki onun libidosu idarə edir. O duyğuları, o həzz duyğusu onu idarə edir və ona görə də emosional olaraq xəyanət hissini yaşamır ki, məsələn, düşünmür ki, mənim yoldaşımı sevirəm, yoldaşım yaxşı insandır və s. ailəmi dağıtmaq istəmirəm. Amma mənim həzz duyğum məni idarə etdiyi üçün mən bir çox partnyor dəyişmək məcburiyyətində qalıram və bu da təbii ki, cinsi asılılıq adlanır. Və həmin insanların niyyət olaraq xəyanət düşünmürlər. Düşünmür ki, mən yoldaşıma xəyanət etdim. Çünki əslində fərqində də deyil axı. Sadəcə olaraq oradan almaq istədiyi bir həzz duyğusu var. Bəzən olur ki, dəfələrlə eyni münasibəti yaşayan insanlar, məsələn 10 illik, 15 illik bir həyat yoldaşı var, onun ailəsi var. Onunla hər dəfəsində o seksə qatdığı rəngarənglik olmadığı üçün, o maraq olmadığı üçün başqa marağa yönəlmiş olur və bunu da belə adlandırır ki, mən sadəcə olaraq cinsi istəyimi ört-basdır etmək istəyirəm. Çox zaman Zəhra belə bir sual ortalığa çıxır ki, konkret olaraq cinsi asıllılar sevə bilirmi? Bax, belə bir məqamla rastlaşırıq. Burada da individualdır. Ümumiyyətlə, insan çoxşaxəli bir varlıqdır. İnsan individual bir varlıqdır. Ona görə də hər bir pasiyentə özəl olaraq yanaşılmalıdır. Mən düşünürəm ki, çox zaman emosional asıllıq var da. Var dedik cinsi asıllıq, misal üçün konkret olaraq burada libidinal enerjidən gedir söhbət. Var emosional bağımlılıq, emosional asıllıq gedir. Yəni hər birində də yenə də individual olaraq yanaşma etmək lazımdır. Veriliş boyunca biz cinsi asıllıq boşluqdan, emosional boşluq hissindən yaranır dedik. Həqiqətənmi cinsi asıllı olan insanların əksəriyyətində seksi yaşayandan sonra boşluq hissi də olur? Bu heç vaxt olmayacaq. Bu boşluq sırf psixolojidir. Bunun üçün siz bir çox həkimlərə müraciət edə bilərsiniz. Heç bir probleminiz də çıxmaya bilər. Amma unutduğunuz bir məqam var ki, psixoloqa müraciət etmirsiniz. Psixoloqa müraciət etdiyiniz zaman emosional boşluq hissi hardan yaranır, bunu tapa bilərsiniz. Və hal-hazırda yaşadığınız duyğu hansı duyğudan asılıdır? Bunu tapa bilərsiniz və bunu da nəzərinizə çatdırım ki, burada həm bəylərə də sözüm, həm xanımlara da sözüm. Əgər cinsi asıllıq yaşayırsınızsa, bunu heç bir həkim sizdə müalicə edə bilməz. Psixoloqa müraciət etməlisiniz. Və bu emosional boşluq hissi mütəxəssis dəstəyi almayana qədər heç vaxt da olmayacaq. Və bunu izləyicilərimizə çatdırmaq istəyirəm ki, emosional boşluq hissim var, valideynim mənə belə davrandı, ona görə mən beləyəm, belə insanam deyərək bir bəhanə gətirməyin özünüzə. Əgər bir boşluq hissiniz varsa, o emosional boşluğu doldurmaq üçün də mütəxəssisə müraciət etməlisiniz. Qumar asılılığı olsun, siqaret asılılığı olsun, alkoqolizm olsun, eyni zamanda cinsi asılılıqlar da bura daxildir. Əgər bir mövzuda
asıllıq varsa, bu mütləq mütəxəssis dəstəyi alınmalıdır. Bunu siz özünüz həll edə bilməyəcəksiniz. Ümumiyyətlə Zəhra, hər bir xəstəliklərdə olduğu kimi elə asılılıqlar olsun, istənilən xəstəliklər olsun, psixoloji və yaxud da digər xəstəliklərdə olduğu kimi cinsi istək, yəni libidonun aşırı olması da bura daxildir. Yəni əgər bir insan yaşadığı hər hansı bir halların fərqində deyilsə, bunu artıq özünküləşdiribsə, tutaq ki, bu biz dedik ki, fitrət olaraq insanın təbiətində cinsi istək var. Bu normaldır. Amma bunun aşırı dərəcəsi əgər insanın özünə və ətrafına ziyan vurursa və insan bunun fərqinə varmırsa və buna bir tədbir görmürsə, demək ki, fərqində olmadan da heç bir zaman orada bir sağalmasından söhbət gedə bilməz. Normal olaraq cinsi fitrət o insanın özünün tələbatıdır. Biz ehtiyac olaraq da baxsaq, bilirik ki, insanın təbii ehtiyaclarına daxildir onun cinsi istəkləri. Amma bugün biz aşırı libidodan danışdıq. Yüksək səviyyədə libidonun artıq olmasından danışdıq ki, bu da çox zaman insan üçün yaxşı nəticələnmir. Ümidvaram ki, bu buraxılışımız da hər bir insan üçün faydalı oldu və ən azından dəyərli izləyicilərimiz, bunu sonda demək istəyirəm ki, cinsi istək normaldır, libido normaldır. Əgər bu sizdə həzdən və duyğudan asılılığa keçirsə, bu cinsi asılılıqdır və bu normal bir hal deyil. Bu zaman mütləq ki, mütəxəssis dəstəyi almalısınız. Dəyərli izləyicilərimiz, bugünlük də bu qədər.